ebediyete giden hüdutsuz yol. Ruhumuzun besiret gözünü açan sonsuz bir eşk. Zülmeti nura boyamağa cehd eden beşer övladı. Ne yaxşı ki, semtin bize sarı boylandı. Yolun buradan keçdi. İzin könlümüzün xatirə dəftərinə düşdü. Niyə yanır bu ocaq? Yanıb külü qalacaq. Bilmirəm nə olacaq. Olanı xatirədir. Niyə yanır? Bu xatirə ocağının alovundan qəlbimizə düşən közün verdiyi yanğı da zövqdü, həzdi, rahatlıqdı. Xatirə. Dəli bir sevdanın həsrəti ilə gizli niskil gizildi yer dərinlərdə. Damarlarındakı qanın rəngini dəyişər. Qəlbinə çökən izdirab duyğusunun rəsmini çəkər çöhrəndə. Könül evini nəfəsi ilə isidər o. Mən üşüyən adamam desə də. Vətən eşqi ilə yaşar indi bütün insanlar. Verməyə can kimi məndə. Ona qurban qədəmin düşmənə gər qoysa vətən torpağına onu məhv eləməyə lazım imkanım bəzən ruhumuzun mizrabını dara çəkən bəzən qanat verib göylərə qaldıran, ənginliklərdə pərvazlandıran, bəzən də uzaq səhralara sürgün edən səsin qüdrətinə bax, ilahi. Onun ifası qəlbimizin dua adlı pıçıltısıdır həm də. Sanki səsi ilə Allaha yalvarır ki, yerlə göy arasındakı tellər qırılmasın. Günahkar bəndələrini bağışlayıb, yaratdıqlarını ilahi eşqdən məhrum etməsin. O, ulu tanrının dərgahına qucaq açıb, hamımızın əvəzindən səcdə edir. Sirli avazı yerin başına dolanır. Muğam, Allah'a doğru gedən bir xitab yoludur axı. Perişan hal oldum. Sormadın halı perişanıma. Qəminlən dərdə düşdü. Səsindəki naxışlar, tellər, iniltilər, heylər, amanlar, diləklər bəşəridir, ülvidir, müqəddəsdir. Bu bir-birindən xəbərsiz göylərə üz tutan minlərcə insanı qovuşduran heyrətamiz qüvvədir. Mənimlə
bu feleği. Bilmem iddias nedir, vuruldu kalbime. Şirvanın deve yolları, azad ruh axtarışları, zikreden sufilerin hicreti kervan kervan yol gedir bu dünyanın əzəli mənzilinə doğru. Bu əbədi yolculuqda eşq, inam, sadiqlik, əqidə onun tapındığı güclərdir. Zirvələrin fətində ona ilham verən nəsnələrdir. Xanəndənin bizə bəxş etdikləri səmavidir, ruhsaldır, dupdurudur. Bir uşaq saflığı, ahıl müdrikliyi, bir gənclik sevdası bürünüb onun zəngülələrinə. Oxşadım la, bilirəm, Seyyid-i Rüsva-i Əmri, əmər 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 əmər. Bu ifalar göylərdən inib ürəyə hopan, ürəkdən nəşət edərək təkrar səmaya ucalan yaradıcı improvizələrdi. Bəlkə onun özü də bir xəbərdi bu gediş-gəlişdən. Düşmənləri yeksan eləyər şiddəti türkün, dünyanı kökündən qoparar qeyrəti türkün. Düşmənləri yeksan eləyər şiddəti türkün, dünyanı kökündən qoparar qeyrəti türkün. Muğam əzəli olan və sonu görünməyən bir musiqidir. Ona görə də Alim Qasımov oxuyanda gür çaylar sükuta bələnir. Günəş boylanıb şəfəqləri ilə yeri oxşuyur. Buludların göz yaşı ələnir ətrafa. Göydən yerə inən bu incilər hər qəlbdə özünə yer tapıb taleyini yaşayır. İnsanlara Avqust 1957-ci il. Qobustan rayonu
Nabur kəndi. Vücudunda və ruhunda uca yaradanın əxs etdiyi xəzinə ilə dünyanın qucağına atıldı. O insanları vəcdə gətirən muğam sənətinin dəvrişanə mistik qüvvəsi, sufiyanə yanğısı ilə min təşnəyə cövhər oldu. Beləcə, Alim Qasımov Allahın ona bəxş etdiyi lütfü sərhədləri aşan səsinin kəlamı ilə xalqına qaytardı.